Retor, geleceğe seyahat. Ötən gün Avtosfer Azın qaynar xəttinə müraciət edən Müslümov Tale Tahiroğlu Az Media InfoAz'da onun adından istifadə edərək dövlət yol polisinə şər atıldığını və bununla bağlı narahatlıq keçirdiyini bildirib. Qeyd edib ki, vətəndaşın adından istifadə edən media işçiləri dövlət yol polisinə əməkdaşlarının Talehdən pul istədiyini və qanunsuz iş gördüyünü qeyd ediblər. Şikayetçinin sözlərinə görə hadisə ilə bağlı heç bir uyğunluğu olmayan paylaşımından Dövlət Yol Polisindən gələn zəhdən sonra xəbər olub. Nəqliyyat idarə etdiyim vaxtda yol patrul xidmətinin əməkdaşları məni saxlayıb. Maşımın nömrəsində deməli pozuntu olub maşın nömrəsində. Onunla bağlı məni bir dəfə deməli bu ilin yay ayında saxlayıblar yol patrul xidmətinin əməkdaşı. Mən xəbərdar eləmişdi ki, nömrəmi dəyiş. Mən də düzdür, səhlənkarlıq eləyib, nömrəmi dəyişməmişdim. Yenə də 26 tarixində məni yol patrul xidməti əməkdaşı saxlayıb, nömrəni dəyişmədiyim üçün məni cərimə meydançasına aparıb, maşın dayanacağına aparıb. Mən də bu işlə bağlı, deməli, işlədiyim təsərrüfatda təsərrüfatın sahibi Nazim Quliyevə zəng edərək ondan kömək istəmişəm. Nazim Quliyev də deməli yol patrul xidmətinin əməkdaşınla telefon əlaqəsi yaradıb və heç bir mənim köməkliyi deyil. Mən deməli evdə idim. Mənə deməli Dövlət Yol Polisi İdarəsindən zəng gəldi. Mən ki vətəndaş bundan şəxsi dedim bəli. Mənə dedi ki, yəni ki, məsələ nə məsələdir, şikayətiniz nə şikayətdir mediada. Mən də dedim, nə şikayət, nə məsələ, dedilər ki, mənim adımdan şikayət verir. Mən də bu şikayəti verən adamlardan da mən ümumiyyətlə tanımıram və mən onlardan heç bir xəbərim yoxdur. Mən burada Nazim müəllimlə o səbəbə inciyirəm ki, Emin adlı, Bəşir adlı Az Medianın nümayəndələri mənim adımdan deməli, dövlətə xəyanət səsinə yazılar yazıblar. Mənim də bu ölkənin vətəndaşı olaraq Azərbaycan polisinə böyük hörmətim var. Fürsətdən istifadə edərək, deməli, üzümü tuturam, mən, deməli, kasıb təbəqən adamıyam, mən qanunları bilməyələ bilərəm, ancaq mənim adımdan bu hal adları, mənim adımdan bu işləri görən adamlardan adamları vicdanı olsun, ancaq mənim adımı xahiş edirəm. Bir də belə yerlərdə səsləndirməsinlər. Vəziyyətdən çıxış yolu axtaran vətəndaş işlədiyi təsərrüfat obyektinin sahibi Nazim Quliyevə zəng edərək kömək istəyib. Nazim Quliyev bir neçə şəxslə əlaqə saxladıqdan sonra problemi həll edə bilmədiyini bildirib. Sonra isə məsələ ilə bağlı tanıdığı media qurumuna üz tutub. Onlar da hadisənin necə olduğunu öyrənmədən hekayə yazmağı özlərinə borc biliblər. Qeyd edək ki, Nazim Quliyev bir neçə dəfə Taliyə Müslümova övladını xəstə kimi qələmə verərək pul yığmalarını təklif edib. Üstəlik Talehə yalanan jurnalist vəsiqəsi verəcəyini vəd edib. Sonda isə vətəndaş Azərbaycan polisini sevdiyini və onlarla heç bir probleminin olmadığını bildirib. Baş Dövlət Yol Polisi İdarəsindən Avtosfer Azan məsələdən xəbərdar olduqlarını və vətəndaş Talev Müslümovla əlaqə saxlanıldığı bildirildi. Vətəndaşla əlaqə saxlanılıb, ona hüquq və vəzifələri izah edilib. Eyni zamanda adından istifadə edən şəxslərlə bağlı məhkəməyə müraciət edə biləcəyi başa salınıb. Biz də öz tərəfimizdən vətəndaşın adından istifadə edərək Dövlət Yol Polisi əməkdaşlarını şərləyən həmin media qurumu ilə bağlı iddia ərizəsi hazırlayıb məsələnin məhkəmə platformasında dəyərləndirilməsi üçün tərəfimizdən qanuna müvafiq addımlar atılıb. Bildirmək istəyirik ki, Taliyə Müslümovun sürücülük hüququ yoxdur. Nərim Rəkbə, Avtosfer Az. Navimax sevdikləriniz daim yanınızda.